Rusiyanın Qarabağdakı sülhməramlı kontingentinin komandanı General Leytenant Rüstəm Muradov vəzifəsindən kənarlaşdırılacaq. Bu barədə Ermənistanın Hraparak qazeti öz mənbəsinə istinadən məlumat yazıb. Nəşr Muradovun yerinə Cənub Hərbi Dairə Komandanının müavini General Leytenant Alexey Avdeyevin təyin ediləcəyini yazır. Qazetin yazdığına görə Avdeyev bugün Xankəndinə gələcək və 2 həftə ərzində təhvil təslim işləri yekunlaşacaq. Qeyd edək ki, General Avdeyev 17 may 1967-ci ildə Daşkənddə anadan olub. Sverdlovsk Suvorov hərbi məktəbini bitirib, Şimali Qafqaz hərbi dairəsində müxtəlif komandanlıq vəzifələrində xidmət edib. 1999-cu ildə Rusiya Federasiyası Silahlı Qüvvələrinin Ümumqoşun Akademiyasını bitirib. 2008-ci ildə Rusiya Federasiyası Silahlı Qüvvələri Baş Qərargahının Hərbi Akademiyasını bitirib. Rusiya Silahlı Qüvvələrində müxtəlif vəzifələrdə çalışıb. 2019-cu ildən Cənub Hərbi Dairə Komandirinin müavini Şimali Qafqaz bölgəsindəki döyüş əməliyyatlarının iştirakçısı olub. Xatırladaq ki, kontingent komandanlarının 6 aydan bir dəyişməsi mümkündür, lakin tərəflərin etirazı yoxdursa onların səlahiyyəti uzadıla bilər.